Dostlarım mənə tez-tez irad tuturlar. Deyirlər, avtomobili niyə yumursan? Mən də deyirəm ki, nə vaxt avtomobili yumursam, ertəsi gün həmişə yağış yağır. Ümumiyyətlə, payız-qış aylarında avtomobili yudurmağa insan həvəsli olmur. Mən hələ mühərrik şöbəsini demirəm. Mən ümumiyyətlə avtomobilin mühərrik şöbəsini heç vaxt yudurmamışam. Sözün açığı buna risk eləmirəm. Yəqin ki, bir çoxunuz da mənimlə razılaşarsınız. Bunun bir çox səbəbləri var. İnformasiyanın olmamasıdır və yaxud da ki, etibar elədiyimiz avtoyuma məntəqələrin olmamasıdır. Amma əlbəttə ki, əsas səbəb avtomobilin mühərrik sistemində və elektronika sistemində yarana biləcək nasazlıqlardır. Onda belə bir sual yaranır. Ümumiyyətlə, mühərrik şöbəsi yuyulmalıdırmı, yuyulmalı deyilmi? Əgər yuyulmalıdırsa, hansı şəkildə, düzgün şəkildə yuyulmalıdır, hansı vasitələrdən istifadə olunmalıdır, ümumiyyətlə, yuyulma prosesi necə olmalıdır, nələrə diqqət edilməlidir, yuyulduqdan sonra necə qurudulmalıdır, bu suallara cavab tapmaq lazımdır. Mən də bugün bu qərara gəlmişəm ki, nəhayət risk edim, avtomobilin mühərrik şöbəsini yudurum. Bunun üçün etibar elədiyimiz bir avtoyuma məntəqəsinə yollanacağıq bir yerdə və orada həm avtomobilin mühərrik şöbəsini yuyacağıq, həm də bayaq qeyd elədiyimiz sualların cavabını tapmağa çalışacağıq. Gedək. Avtomobilin kapotunu açdıqda par-par parıldayan mühərrik bölməsini görmək yəqin ki, hamımızın arzusudur. Bundan başqa, mühərrik bölməsindəki çirk mühərrikin daha çox qızmasına səbəb olur ki, bu da həm gücü azaldır, həm də yanacaq sərfiyyatını artırır. Eləcə də mühərrik şöbəsinin çirkli olması alovlanma riskini də çoxaldır. Beləliklə, mühərrik şöbəsinin yuyulması təkcə estetik görünüş üçün deyil, ilk növbədə öz təhlükəsizliyimiz və avtomobilin düzgün istismar edilməsi üçün vacibdir. Mühərrik şöbəsinin yuyulmasını yalnız bu sahədə təcrübəli olan mütəxəssislərə etibar edin. Demək, motorxana mühərrik birinci soyuq motora yuyulmalıdır, soyuq olmalıdır. Bütün mühərrik dərmanların üstündə də yazılıb ki, yuyulmamışdan qabaq motor soyuq olmalıdır. Biz maşını birinci salırıq belənci, dərmanı vururuq. Bəli, dərmanı vururuq. Dərman vurulandan sonra 5-10 dəqiqə arası qalır. Bu birinci prosesdə belə olur. 5-10 dəqiqə arası qalır. Sonra təzədən maşın yüngül su ilə, yəni yaxından yox, uzaq məsafədən su tutulur, bu çirki aparır. İkinci səfər təzədən dərman vurulur və lazım olan yerlər sürtülür. Çünki ora aparat girmir ona görə. Sonra burada demək, məsəl üçün, bu mühərrikin özündə yoxdur. Elə mühərriklər var ki, orada yazılıb ki, ona su vurmaq olmaz həmin yerə. Məsələn, bu mühərrikdə biz suyu vurandan sonra hava ilə o vurduğumuz hissələrdən suyu çıxardırıq. Bu mühərrikdə, məsəl üçün, bu hissə bağlanmalıdır. Ona görə ki, buradan su gelir içəri. Sonra buraların hamısı yuyulan vaxtı, yuyulma ərəfəsində. Bunlar hamısı su olur. Bu suyu yenə hava ilə hamısını daha sonra qurudacaq. Mühərrik şöbəsini yuyarkən yüksək təzyiqli sudan istifadə etmək olmaz. Nəticədə bu şöbədə yerləşən incə detallar zədələnə, mühərrik və elektrik sistemində nasazlıq yarana bilər. Birinci səfər vurduq, 10 dəqiqə gözlədik, sonra su ilə yuduq vurduğumuz dərmanı, o çirki tökdük. İndi ikinci səfər dərmanı vururuq, sürtürük təzədən və sonra yenə su vuracağıq. Mühərrik şöbəsində sudan qorunmalı olan hissələr mütləq izolə edilməlidir. Gördüyünüz kimi mühərrik yuyuldu, qurtardı. Mühərrik işə salınmadan hava ilə biz bunun havasını çıxardacağıq. Ondan sonra mühərrik işə salınacaq və sonra tam qurulanacaq. Mühərrik şöbəsinin yuyulması üçün xüsusi istehsal olmuş vasitələrdən istifadə edilməlidir. Avtomobilin kuzasının təmizlənməsi üçün istifadə olunan vasitələrdən istifadə etmək olmaz. Bu vasitələr adətən qələvi tərkibli olur və avtomobilin mühərrik şöbəsindəki plastik detalları, rezinləri çürüdür, metal hissələri isə oksidləşdirir. Demək, mühərrik yuyuldu, qurtardı, qurulandı tam.
Ondan sonra bu kavralit sonra qurutmayanda bu kavraliti mühərrik işləyir, isinir və onu başlayır üzərinə sallayır və yaxud da əyir. O olmasın deyə biz yuyub qutarandan sonra bunu pilisosla çəkirik, tərtəmiz qupquru quruduruq. Ondan sonra tam hazır olur və mühərrik yuyulub qutarandan sonra hava dediyimiz kimi havası çıxır. Ondan sonra xüsusi dərman var. Yəni bu dərmanı sonra vururuq plasmaslara. Bu plasmaslarda həm plasmasları qaraldır, əvvəlki vəziyyətinə gətirir, həm patrubkalar deyilən onları istidən soyuğa düşəndə çatlamasının qabağını alır, qoymur çat versin. Ondan ötürü bu xüsusi dərmandan istifadə edirik. Beləliklə, avtomobilimizin mühərrik şöbəsinin təhlükəsiz şəkildə yuyulmasına qısaca nəzər salaq. Bütün prosesi 4 mərhələyə bölə bilərik. Birinci mərhələ. Xüsusi hazırlanmış geli mühərrik şöbəsinə vururuq və 5-10 dəqiqə gözləyirik. Vurduğumuz bu geli yüngül təzyiqli su ilə yuyuruq. İkinci mərhələ. Yenidən xüsusi hazırlanmış məhlulla mühərrik şöbəsi silinir və yüngül təzyiqli su ilə yuyulur. Üçüncü mərhələ. Təzyiqli hava vuran qurğunun köməyi ilə mühərrik şöbəsi qurudulur. Dördüncü mərhələ. Mühərrik şöbəsinə həm estetik görünüş verən, həm də detalları korroziyadan qoruyan xüsusi konservant vasitə vurulur. Avtomobilimiz istifadəyə hazırdır. Dostlar, gördüyünüz kimi mən artıq avtomobilin mühərrik şöbəsini yudurdum. Sizə də məsləhətim avtomobilinizi daima təmiz saxlayın. Bax belə. Dostlar, mövzu ilə əlaqədar əgər maraqlı təklifləriniz və ya suallarınız olarsa, komment yazmağı unutmayın. Növbəti verilişlərimizdə bunu nəzərə alacağıq. Kanalımıza da abunə olmağı unutmayın. Sizə də məsləhətim avtomobilinizi daima təmiz saxlayın. Hadi açıl da. Buradan düşün. Bir dənə. Dostlar, mövzu ilə maraq elektronika sistemində yarana biləcək nasazlıqlardır. Daha bir dənə.